yeni bazarlar axtarışındayıq. Bu bir məsələ. Bir digər məsələ də biz hansı məhsulu çıxarırıq? Xammal formasında yoxsa hazır məhsuldan söhbət gedir? Bu çox. Bu rekord göstərici qeydə alınıb. Orada məsələn hazır məhsulların payı nə qədərdir? Bu çox yaxşı bir sualdır. Biz bununla bağlı beynəlxalq ekspertlərin, yerli ekspertlərin müxtəlif deməli hesablamaları var modellər əsasında. Biz özümüz də bu nümunələrdən götürdük. Bir ortaq istişarə elədik, müxtəlif məhsulların tərkib hissəsinə baxdıq. Azərbaycan məhsullarını beynəlxalq iqtisadi məhsul kvalifikasiyasından uyğunlaşdırdıq və baxdıq ki, Azərbaycanın ixrac olunan məhsullar beynəlxalq ticarətdə ara məhsul kimi hesablanır, son istehlak kimi yoxsa kapital kimi. İlk növbədə buna baxaq ki, son istehlak nədir? Son istehlak olur ki, pərakəndə ticarət dövriyyəsində biz marketlərə daxil olub, həm məhsulu alırıq. Bu, final goods və yaxud consumer goods mənasında gedir. Yəni sonuncudur. Artıq bundan sonraki mərhələsi yoxdur. Aralıq məhsulları tam baza xammal deyil, amma müxtəlif xammalların birləşməsi və son istehlaca gedən yolda istifadə olunur. Kapital yönümlü məhsullar isə hərəkət verici, texnoloji və avadanlıq tutumlu məhsullardır. Bizim Azərbaycanın bu yaxında apardığımız hesablamalar onu göstərir ki, ölkəmizin ixracında aralıq məhsullarının payı 72% civarındadır. Yəni 72% biz həm baza xammal və o cümlədən də müxtəlif komponentlərin birləşdiyi xammalı göndərir. Yəni son deməli istehlak məhsullarına biz baxdıqda hesablamalarımız onu göstərirdi ki, yəni bu rəqəm təxmini olaraq 20% civarındadır, azdır. Kapital yönümlü məhsullarımızın ixracında isə 1%-dən aşağıdır. Yəni, ümumiyyətcə Azərbaycanda kapital tutumlu, yəni texnoloji tutumlu ixrac həyata keçirilmir. Çünki texnologiya transferini biz ancaq idxal edirik. Yəni, burada qurulan bütün sənaye istehsalının avadanlıqları və bu avadanlıqlarla əlavə bunların ehtiyac hissələri, sistemləri hər biri idxal olunur. Və dünya praktikasında əsas rentabilli məhsullar kapital tutumlu məhsullar. Düzdür, onlar uzun müddətli olur, amma daha rentabilli olur. Misal üçün, mən misal üzərindən gedim, hər hansı bir müəssisə son sənaye məhsulu deməli, ixrac edir. Amma bunun bir avadanlığı var və bu avadanlıqların qiymətdə kifayət qədər yuxarıdır. Çünki o avadanlıqlar texnoloji tutumludur və texnoloji tutumlu olduğu üçün uzun müddətlidir. Və bunlar bir uzun müddətli, orta müddət dövrlərdə amortizasiya olunurlar. Yəni, tutalım ki, Cənubi Koreya modeli burada əsas yer tutur. Cənubi Koreya avadanlıq göndərir hər hansı bir ölkəyə. Həmin ölkə həmin avadanlıqdan götürür, istehsal sənayesində istifadə edir. Müxtəlif müddətdən sonra bu avadanlıq amortizasiya olunur. Və təzədən biz Cənubi Koreya yenə müraciət edirik ki, filan ehtiyac hissələrini yenə bizə göndər. O hissələrə daimi şəkildə göndərir. Müəyyən vaxtdan sonra IT sistemində müəyyən problem yarandığı zaman biz bir dəfə Cənubi Koreya müraciət edirik ki, bizim sistemimizdə problem oldu. Onlar təzədən orada mütəxəssis göndərirlər, biz yenə xidmət idxal edirik və görürsünüz, kapital tutumlu məhsul özü üzrünə daha rentabildir. Ondan əlavə, arxası isə da məhsullar gətirir. Amma xammal məhsullarının tutumluğu ondan ibarət. Xammal məhsulu hər hansı bir digər ölkənin son istehsal məhsulunda paya malik olur. Yəni, orada hər hansı bir zəncirə qoşulur. Və onların rentabilliyi son istehlakla müqayisədə aşağıdır. Hər ikisinin rentabilliyi kapital tutumluğu ilə müqayisədə aşağıdır. Və bugün, misal üçün, əsas ixracatçılar dünyada Çindir, Amerika Birləşmiş Ştatları, Cənubi Koreyada, Yaponiyada, Almaniyada və biz onların ixracındakı əsas paya baxsaq, hamısı kapital yönümlü məhsullardır. Maşınların avtomobil ixracıdır, avtomobil avadanlıqlarının ixracıdır, elektro vasitələrin, kompüter avadanlıqlarının ixracıdır və bunlar tutumlu olduğu üçün və bunlar kifayət qədər, belə deyim ki, sistematik xarakterdir. Məsələn, sizin qarşınızdakı planşet kapital yönümlü məhsuldur. Nəyə görə? Çünki onun hər hansı bir hissəsinə zərər dəydiyi müddətdə onun burada istehsal etmək mümkün deyil. Və yaxud oradakı applicationlarda yenilənmə prosesdə yenə həmin ölkə tərəfindən həyata keçirilir. Və siz hər hansı bir application yüklədiyiniz zaman sizin qarşınıza gələn reklamın pulu da yenə həmin ölkədəki sahibkara gedir. Yəni, proses davamlı şəkildə davam edir. Amma biz hər hansı bir mağazaya getdikdə bir məhsul aldıqda biz onu, xüsusən qida məhsuldursa, biz onu artıq istehlak etdik və oynandı, bitdi. Bu ikinci mərhələdir. Bir də var ki, biz həmin o yediyimiz, misal üçün, kremin tərkibindəki fındığı
misal üçün, biz göndəririk. Amma o fındığın bir kilosu ilə bir qab son istehlak arasında çox böyük fərq var. Həm məhsuldarlıq nöqteyi nəzərdən, həm də zəhmət nöqteyi nəzərdən. Bu baxımdan dünya ölkələrinin əsas ixraç yerlərində kapital yönümlü məhsullar, yenilikçi, innovativ məhsullar daha çox ixrac olunur. Robot yönümlü məhsulları da siz baxsanız görə bilərsiniz ki, bunlar daha çox pay tutur. Və Azərbaycanın son deyim ki, ixalımda 17% kapital yönümlü məhsullardır. Və bu da bizim ümumi ixalımızın 25%-ni təşkil edir. 25% kapital yönümlü məhsullar bizim ixalımızı təşkil edir.